M Group Production təqdim edir. Baş sponsor Baxel. Sponsor Kod Dazur ekskluziv şirniyyatlar təqdim edirlər. Bu da bu. Məhlə uşağı Mübi. Deyirlər, yalanın 40 günü var. Mübinin isə gündə 40 yalanı var. Bir dənə insistan, anamcanım, abi. Hansı paxıllıqdan? Anamcanım, ara, yox, bizə mən testimdə nə edəsən, qaqay? Mən testdə bizə necə hazırlaşırdım, ara? Az dedə ədəbiyyat belə su kimi eləyirdim. Anamcan, hə? Nə olub, qaqaş, mısmırığın yerinə gedir? A, nə olacaq, yenə futbolda uduzdur. Oynat, oynat, ana, bu, nə var budacaq? Ala, bu uşaq muşaq oynadı, belə olurdu, anamcan, olmur, əsəbləşirəm anamcan, ala, bu nədir, ala, e? Ala, qaqaş, neçə oldu şotuz? Neçə olacaq, 10-0. Ala, daydın, ala, bu, ala, 10-0 nədir, ala, oydan, ala, bu neyinilə, ala? Ola, siz əməlli başlı Azərbaycan, Fransa oynamışsınız ki, anam canı. Zidan. Aa, bak qaqaş, gel siz futbol oynayırsınız. Məhəllə, məhəllə, bir dəfə deyim də, Mübi. Qardaşım, sən də gəl, gedək bizlə məhəllə, məhəlləyə futbol oynayacaq. Gedirsiniz, məhəllənin adında batırırsınız, anam canı, olmaz belə. Bir yağmurçılıqdır, yala anam canı. Mübi, sən futbol oynaya bilsən. Bu nə danışır, bu nə danımır mən, yala. Ha, futbol oynaya bilirsən nədir, yala? Mən 1-2 il, 3 il görünmədim, bir gözə itdim axı, yazdadır. Hansı vaxtda la sənə axtarışı vermişdə, polislər gəzirdim onda? Ha, nə axtarış, hələ axıspa gələn danışmır, axtarışdan. Hələ İspaniyadaydım mən. Yox, çoluq. Anam canı, nə danışır, hələ İspaniyadaydım, hə? Hələ, bir gün dəniz qıranda futbol oynayıram. Hı-hı. Sən də qulaq asın, sonra gedib ağızıva gələn kimi oynamadı, hə? Başım necə qarışıb, girmişəm. Topun içinə də, yəni necə, yəni girmişəm oyunun içinə. Anamca necə babələnsin, oynayıram babələnsin, babələ, hə, anamca deyirəm, ha, oynayıram, nəyi var? Ala, hiss edirəm, qıraqdan kimsə məni izləyir. Kimsə baxır diqqətlə. Ala, baxıram, kişi o qədər zaqar alıb, anamcanı, o qədər zaqar alıb, qapqaradır. Ala, axırda bilmişəm, sən demə, bu Pelədir, Pelə. Hə, ala, gördüm, gəldi, yaxınlaşdı ki mənə. Mübi, bayaqdan baxıram, belə deyir, deyir, anamcanı. Ala, elə oyunu nümayiş etdirirsən, adam belə ləzzət aldıyır səndən. Ala, sən burada heç nə eləyəməyəcən, məhv olub gedəcən, gəsən aparım İspaniyaya, anamcanı. Gidim, ala, mənə qara basıb görəsən. A, sonra gördüm ki, ala, Maradona da gəldi. Sən demə, bunlar Şixovda dincəlirmişlər. İstirahat. Hə, bir yerdə. Dedilər, ala, getdi. Dedim, ala, getdi, yalas. Anam zəni getdi İspaniyaya. Mənə bax, ala, bu dəniz qırağında ilə Plavkin azadla getdi sonra. Ala, Plavkin ilə İspaniyaya gedələr. Zənlə qatıqdı ki, ala, bundan aysan, ala, sən. Ala, yox, yox, ala, getdi, mənim əməlli başı qeyimizad, anam zəni, sizdə evdəki paltarlara ehtiyac yoxdur. Getdi, nəyəsə, qaqaş, İspaniyaya, viza, miza, hə. Düşdü orada, qaqaş, apardılar mənə Barcelonaya. Başladım orada oynamağa. Mən oynayanda bu Messi, sonra Ronaldinho zad. Onlar hamısı top daşıyırdı, bax, anam canı deyirəm. Hari, olar. Top daşıyan idi. Hərdən boşluq olurdu fasilə vaxtı. Dedim ki, Messi, qaqaş. Ala, yəni, mən sizi bir yoldaşımın olsun ki, ayrı millət idi. İnsanıq, qaqaş. Dedim, ala, top daşımaqla bir şey olmaz. İnkişaf edin, hərəkət edin, anam canı. Baxın, mən əziyyətlə gəlib bu yerə çatmışam. O qədər onlara mən ağıl vermişəm, anam canı. İndi maşallah ulduz olublar, heç tanımazlar adamı. Ala, çörəkləri biz zərin üstündədir də, oynadıqlarının ki, oyunu görmürsən. Bala işçilərə salam da vermirlər. Ala, inansan ki, o vaxtlarda necə hatirələrim var, anam canı. Bir dəfə, bir dəfə. Deməli, topla oynayıram. Ala, başım yenə qarışıb o dəniz qırağında kimi topla. Ala, necə oynayıram, belə topu atıram, qaçıram, topu atıram, qaçıram, anam canı. Ala, başım o qədər qarışıb, geyib çıxmışam İspaniyanın gənclik metrosuna. Anam canı, həzir oradan ayaqdan qayıtmışam. Ala, ondan sonra bir dəfə də, mənim ayağıma da qırmızı led bağlamışlar axı. Qurbanlıqdır da, yəqin. Hələ bir ki, sağ ayağımla, yox, sağ ayağımla vurmaq qadağan idi.
Hə, anam sana. Solmadı. Deməli, hə, oynayıram, qaqaş. Topla yavaş-yavaş hamını allada-allada gedirəm. Aha. Hə, anam sana deyirəm, hə, allada-allada gedirəm. Birdən-birdən gözümü belə eləm, görürəm ki, Maradon, şey... Messi. Ronaldinho. Bu tərəfə də baxıram ki, Messi. Görürəm, məndən umurlar da, qaqaş. Adam umduğu yerdən küsər, anam sana. Görürəm ki, məndən nəsə top istəyirlər də. Hələ mən də oynayan etdiydim, hələ Messi yatsam. Anam canı Ronaldinho incəcək. Həri, həri, mən də incəcək. Hələ bir dəndə şey var, Ronaldinho-ya atsam, Messi incəcək də. Həmin. Hələ qaldım, neyinim, kimi atım, kimi atım, iddini ala eyb yoxdur, həmə özümüz gələyəm, ikisinə də atdım. Anam canı. Saxla bir dəqiqə, saxla. Ola, sən nə qədər qoxluysan, ola? Niyə, ola, e? Ola, futbolda iki dənə top olur. Hə, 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 olur. Ala, o vaxtı, qaqaş, o vaxtı, sovet vaxtı bizə necə borluq idi, anam canı. Ala, oyun olurdu ki, 6-7 dənə top atırdılar ortalığa. Ala, ki, bir dənə kolxozdan 10 ton buğda götürürdülər. Nə dəyəksən, ben borluq vaxtından danışıram da, bu da interesli adam deyə alayı. Topuldu hara, top hara, futbol hara. Ala, belə olurdu, ala, ala, son şimdi. Hə, qaqaş, ondan sonra borluq gücə qutardı. Hə, anam canı, bax. Elə bir şey, krizis ad oldu, İspaniyada top almağa heç pul olmadı. Anam canı, indi dəhşət də bir yabırçı vəziyyət. Hələ top almağa pulları yoxdur, qalıblar oyuncular hamısı gözləyirlər ki, göm kim top alacaq. Anam canı, dedim, ha, problem deyil, məndə üstündə biraz pul var idi, hə? Getdim, bir dənə neftçi topu aldım. Sağ ol, hə? Anam canı, girdi oyuna. Hə, qaqaş, oynayırıq, o. Anam canı, adama ləzzət eləmir, hə, qaqaş, hə? Oynayıram, gör, mənə pas atmırlar. Ola, gözlərim, mənə pas atmırlar. Ola, heç pas atmır, top da mənə. Deyim, bir dəqiqə deyən, bir dəqiqə deyən, xayiş eləm. Gəldim, topumu götürdüm, deyim, orada üçdürüz. Anam canı. Ola, mindim samolyata, gəldim Bakıya, ola, dedim, ola, mənə spaniyasad lazımdır. Belə ki, sözümü dedim də orada da. Sonra, travma aldım. Neçiyə aldın onu? Ola, travma, başdan travma deyirəm, ola, neçiyə aldın? Ha, ha, başdan, ha, səndə var axı, başdan travma. Travma aldım, sonra da ayağım əzildi. Axçalar. Hə, özüm eləm, yavaş-yavaş düzəlib, üstü yavaş-yavaş eləb ki, qaysaqlayıb. Vay, vay, vay. Hə, qaysaqlayıb. Qaçıb, qaçıb, qaçıb. Bu sən, bu nə əsəbləşirəm də bunun zədində işləndir. Ha, qatıq. Qaçıq var, qaçıq. Hə, burada qışqırma da, da, cəmaat var burada. Hər gün mən o qatıq oyadır, yuxuda. Səhər-səhər olan kimi qatıq. Özüm, özdə deyirsən, qışqırma, qaqaş, uşaq var, yatan var, zad var, kar eləmir, Allahın olsun, nervi verir adam onu. Deyən, ala, sözümü... Söhbətim də qaldı, ala, ki, qaysaqlayıb. Nə söhbət edirdin? Qaysaqlayıb dedin də. Hə, qaysaqlayıb, hə, qaysaqlayıb, deyir ki, qaqaş, radara düşmüsən, mən nə bilim. 320 ilə, mən 120 ilə, deyir, mənə nə dəyirsən, belə də ki, mənim dayım bizə ardı ki. Ala, bir dəqiqə deyən görürüm, ala, çox lansı hörmət eləmirsən bizə. Deyirsən, ayağım qaysaqlayıb, indi deyirsən, mənə qaysaqlayıb. Hə, o qaysaqlayıb, hə, o işlə o yerindədir. Bir dəfə oldu bura, iki dəfə oldu, üç dəfə. Söhbətin əvvəli başqa, axırı başqa olur, səndə bir şey. Yox, söhbətə qulaq asırsan. Dədəsən futbol oynayasam, mən səni oynayasam. Ala, bir dən. Ala, sonra Messi mənlə ata tərəfdən qohum çıxdı, sənin xəbərin yoxdur, ala. Nə olub olan siz, ala? Cavad dişin, ala. Bu da bu. Ərinə xəyanət edən qadın. O çox məşhur adamdır, onu bütün aləm tanıyır. Amma təəssüflər ki, əri onu hələ də tanımır. Qapı açıqdır. Yəqin arvadın da yadına deyir ki, bu günlər bizim ilk tanış olduğumuz gündür. 100% mənə nəsə sürpriz var. Ona görə qapını açıq qoyum. Ax, ürəyim, həyatım. Demək, sən də bu günü unutmamsan. Sənə gül almışam, ürəyim. Gəl, gəl. Həyatım, sənə çiçəklər almışam. Yar gərək yarın geyinə. Dur, ağlay yar, bağa yar. Siz kimsiniz? Həyatım, ömrüm. Darıxma ya orada. Sən televizora bax, mən də sən üçün qəşəb bir rəngli çay gətirirəm.
Həyatım? Balam? Ömrüm? Ola bilsin sizləndir. O mənə heç vaxt həyatım, ömrüm, balam deməyib. O mənə həmişə doğuşanım, ördəyim, qoyunum deyib. Hə, o düz deyir. Ay, ay! Kirpim mənim! Kirpim mənim! Kəs! Buradasam? Kəs! Heç bir şey danışmaq, eşitmək istəmirəm səni. Ha? Sən bugünkü gündə də mənə xəyanət edirsən. Utanırsan, heç bugünkü gündə də mənə xəyanət edirsən. Bilirsən bugün nə günüdür? Aki, sakit ol da. Nə sakit ol? Heç bilirsən bugün nə günüdür? Yadından çıxıb, yadından çıxıb düz 4 il bundan qabaq dostlarımız bizi saunada tanış elədilər. Həmin gündən düz 4 ildir keçir. Sən bugünkü gündə mənə xəyanət edirsən. Kimdir bu kişi? Səndən soruşuram, kimdir? Bir nəqə dənin. Belə də olmaz da day. Mən başım səsküyü götürmür, hey qaqay səni. Mən başım səsküyü götürmür. Qardaş, mən pajarnikəm. Oturmuşdum idarədə. Zəng gəldi ki, bu evdə yanan var. Mən də şılanqımı götürdüm, gəldim. Bilirsən ki, harada başlamışdı ki yanğın? Yanğın əvvəl hamamda başladı. Girdim orada söndürdüm. Sonra keçdi spalniyə. Gəldim burada söndürdüm. Sonra keçdi, ay sağ ol. Niyə? Orada da söndürdüm. İki dəfə? İki dəfə orada söndürdüm. Axırda da özüm söndürdüm. Hə? Hə. Buradan şu... Qurban sən... Buharda başlamışdı. Bilirsən, bir dədə düşdü. Kuxunada bir dədə tüsüsü bürüyüb aləmi. Bir də göz gözü görmür. Götürüm zəng elədim pajanika. Pajanik gəlsin. Sənə qurban, bugünkü günümüzdə toyuq pişirmək istəyirdim. Sənə də istəyirdim, toyuq pişirir sənə keçir. Orada qalım, yadımdan çıxır, yadım Balam, biraz ehtiyatlı ol deyirəm, biraz ehtiyatlı ol. Qazla biraz ehtiyatlı davran da. Bəs yaxşı, o mənim xalatımdan inir bəs. Ay kişi qurmasana, bəs bu boyda yağını söndürüb o yazıq qaradır. Heç basa onun üstünə hopub, yazığım gəldi də. Dedim, otur sən dincəl, mən də papalarını yub xalatda otur hələlik. Və bu qədər iş görmə bizimkini, həyatı bizim. Düzdür, sən də biraz ehtiyatını saxla. Çox sağ ol, qardaş. Minnətdarım, Allah köməyin olsun. Hə, bu nə güllərdir? Hə? Sevmirsən məni, hə? Sevmirsən məni? Hə, sevmirsən sən mən qırmızı güllər alardın da sən? Yaxşı, yaxşı. Eşləsən məni, gedirsən Əhməd deyə, Esmiranda gül dükanına. Orada Natiqə salam deyirsən, ondan qəşşək al qırmızı güllər alırsan bəlkü bildin. Bir dəqiqə dayanın, bir dəqiqə dayanın cənab. Xanım, üzr istəyirəm. Mən istəmirəm sizin ailə münaqişənizə qarışım. Ona görə də mən sizi evliliyinizin il dönümü münasibətlə təbrik edirəm. Sizə uğurlar arzulayıram. Sizə ailə sədaqəti arzulayıram. Mənə indicə məlumat gəldi ki, qarşıdakı binada Nataşa qalır, dul qadın. Onun evində yanğın var. Mən də öz şılanqımı götürüb gedirəm ora yanğını söndürməyə. Sizə isə uğurlar arzulayıram, canım. Buyurun, təbrik edirəm. Bəs mənim xalatım? Xalatı Nataşadan göndərərəm. Ala, bunu da verəsən Nataşa. Oldu, sağ ol, sağ ol. Get gül al mənə, qırmızı güllər! Baş sponsor Baxel. Sponsor Kod Dazur ekskluziv şirniyyatlar təqdim edirlər. Baş sponsor Baxel. Sponsor Kod Dazur ekskluziv şirniyyatlar təqdim edirlər. Bu da bu. Molla Yasin və onun köməkçisi Qulam. Yasin o qədər simicdi ki, hətta öz vəsiyyətində yazıb ki, öz yas mərasimini özü aparacaq. Əzizlərim, mərhum kimə nətər necə maşın satıbsa, haqqınızı həlal eləyin. Aydındır.
Aydındır. Bildiyiniz kimi mənim əzlərim bizim mərhum maşın alvericisiydi. Və elə qismətdən də maşını satdığı adam onu həmin maşından vırıb dünyasını dəyişib. Və bizə verilən məlumata görə maşının əylət sistemində balaca bir problem varmış. Yəni tormuzda balaca bir problem varmış. Bəli. Və onu da bilirik ki, mərhum maşını satanda satdığı adama deyib ki, əgər bu maşında balaca bir problem varsa, məni öz əlinlə qəbrə qoyasan. Bu söhbətdən sonra belə çıxır ki, onda bu mərhum maşını itəliyib. Bəli, konkret. Belə bir qərara gəlir. Ya doruq, tı doruq, mı kriminali quruq. İmkan vermirlər, bunlar imkan, yenə bu qədərdən Əzizlərim, mən onu da deyim ki, ümumiyyətlə maşın elə bir şeydir ki, maşın almaq, yəni məndən razılaşarsınız da, maşın almaq, qız almaq kimi bir şeydir. Bəli. Gərək birinci yoxlayasan orasın, burasın, görəsən ki, neçə nəfərin əlində olub, kim sürüb, necə sürüb, vırığı var yoxsa yox, motor yağ yiyir, bəli, mostu qaçıb yoxsa yox, yoxsa ki, alırsan, gətirirsən, iki gündən sonra görürsən ki, motor səs edir. Sən demə probekini dala çəkiblər. Ya doruq, yəni, tı doruq, mı kriminali quruq, ya doruq, tı doruq, mı kriminali quruq. Bir dənə Fatihə verin qardaşlar üçün. Gələn qardaşlarımız var. Xoş gəlmiş, xoş gəlmiş. Keçin bir qardaşım. Gəlin mərhumunun ənvatına bir salam vazir. Alo. Şələm kimdir? Yaşın 4 yaşının oğludur. Kimdir? Orada. Orada. Hə, papam İrəndədir. Məclis aparmağa gedib. Üç, dört günə dələcək. Çin, demişdi ki, əmilər bankdan zəng vursa, deyəsən ki, gəlib 3-4 aylıqın ödəyəcəm hamısın, Niyə əsəbləşmişsən, əmi? İstəyirsən sən üçün bir şeir deyim, şeir. Ay, pipi, qalqı. Çox sağ olacaq. Sən elə. Yola verə bildin bir tər. Sən öl işə keçmişəm, əyəm. Sən bu bancılar təmiz məni bezdiriblər, oğla. Vaxtımda deyəndə eləmə, eləmə də. Əzlərim, harada qalmışdıq, nədən danışırdıq? Maşınlardan. Bəli. Demək, bu maşınlar ki var, bu maşınlarda bu inamarkalar ki var. Bəli. Bu inamarkaların atası, mən əvvəldən belə işitmişəm ki, almanlardır. Bəli. Elə almanlar olduğu üçün də almanların bir məşhur gözəl sözü var, onu hamı bilir. Bəli. Gör almanlar nə gözəl deyir. Almanlar deyir ki, BMW kişilər üçündür, Mercedes də arvadlar üçündür. Ha, kişi, elə deməyiblər ya onu. Biraz danışıva fikir vericinə. Deyib ki, BMW almanlar üçündür, Mercedes hamı üçündür. Mən bütün məclis əhlindən, qulamın adından üzr istəyirəm. Çox üzr istəyirəm və sizlərin ənbatına bir salavat zikr edəyək. Mən belə demirdim. Bəli, əziz məclis iştirakçıları. Belə bir deyim də var ki, bil haqqil. Həbibi, yuli əmtə nət bihəq. Yəni ki, the car is the second wife of man. Yəni ki, maşın kişinin ikinci arvadıdır. Bəli.
Başa düşdün mənim əzizim? Bir məlumatı da nəzərinizə çatdırım, mənim əzizlərim elə yeri düşmüşkən. Yəni mən qulamla özüm bu yaxınlarda Yaponiyadan qəşəy ürəyiz istəyən maşınlar gətiririk. Yəni bizdən çoxları faydalanır. Sizlərə də məsləhət görürəm, bir gəlin baxın. Vurulmamış, çox sürülməmiş, udar görməmiş, yuulmamış, qurulanmamış maşınlarımız var. Bə. Qulam, dur vizitkaları payla qardaşlara. Nə olar? Buyur. Buyurun mənim əzizlərim, həmişə bizdən faydalana bilər. Bəli. Dəstə marşrutka ilə gəlsin. Buyur mənim. Buyur mənim. Bu da bu. Nömrə 1 DJ İkram. Öz populyarlığını yoxlamaq üçün o efirdə öz nömrəsini deyib. O vaxtdan 2 il keçib. Telefona 2 zəng gəlib. Zənglərdən biri səhv düşüb, o biri isə kontr yükləməyi xahiş eləyibmiş. Babam mənim, canım mənim, babam mənim, canım mənim. Ay, çox sevinir babam mənim, oy, çox sevinir babam mənim. İkramlı dəqələr, lululululul, lumu evimdə başlayır. Azdı, bu dəqələr azdı, cazdı, sazdı, bazdı. Baba bize pastin! Birleşen sayti www.ikram.azdi İşte darda balbali çeç moteydem Votta çamaz zabuni toloş azabun Votta Votta maşinin avrana sür Ne size gedey ne bize gedey İki tane ceyran götürek İki kardeş denize gedey ha baba! Mən Qədir qızı səs, üzümü tuturam ikramlı dəqiqələrə, üzümü bir can sağlığı arzulayıram. Burad, bu dəqiqələri biraz çoxaldı, ikramlı dəqiqələr üçün bir saat çox azdır, öpürəm sən. Bilirdim gələcəksən, aylar illər ötsən də, bilirdim gələcəksən, ay dönür bir olsa da, bu sevgini... mən Faiq ağaya... Gündən görə çiçəklənən ikramlı dəqiqələrə bol bol çiçəklər yollayıram, bol bol öpücüklər yollayıram. Bravo! Eşk olsun deyirəm sənə. Allahı sevirsən, ikram ayrılma bizdən. Salam, salam, bir daha salamlar olsun ikramlı dəqiqələri səbirsizliklə gözləyən dinləyicilərimizə. Hər birinizin axşamı xeyir olsun. Saat 7-dir. Bu nə deməkdir? Saat 7-dirsə deməli ikram həmin dəqiqə yada düşür. Yəni ikramlı dəqiqələr lümü bu dəqiqə efirdədir. Əzizlərim, bu günləri yenə də bizim çox super bir verilişimiz olacaq. Bu günləri bizim qəşək bir qonağımız var. Mövzumuzu sizə xatırlatmaq istəyirəm ki, mövzumuz uzun ömürlərdir. Bu uzun ömürlərdir. Baba, burada yox da baba, sən gəl, 150 il yaşamsan, gəl burada ölmə də. Qəşək bir musiqi gəlir sizlər üçün. Özü pis istəyirsən baba. Yola salım səni, gedir sən yoy. Baba, yola salım səni yoy. Yox ki sən. Uzun ömürlü mövzusu bu günləri. Bu günləri bizim bir babamız var burada, babanı sizə təqdim eləmək istəyirəm. Güləş baba, xoş gəlmişsiniz, Güləş baba. Deyirəm, xoş gəlmişsən babacan. Vəziyyət necədir? Na? Deyirəm ki, xoş gəlmişsən stüdyaya. Xoş gəlmişsən deyirəm. Nə deyirsən axı? Arada heç də. Hə, bir qalacağın olsun da. Hə, bu moydana bir mərifətin olsun da. Təqdim elə ki, Güləş baba gəlib, xoş gəlmişsən dedə. Elə mən bayaqdan onu deyirəm, mən səndən salamlaşıram da. Yoxşuyam. Sən kör qulağın içində mən nə deyirəm? Aa, qulağıma nə edirsən ki, açıq deyilən millət hamısı eşitsin də.
Bunu deyəsən astadan deyəndə eşidir, hündürdən deyəndə eşidir. Ha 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 ha. Ha. Onda necəsən baba? Yoxsiyam. Mən səndən astadan danışıram, sən də məndən astadan danışdın. Nə deyirsən ki, əvvəl nə eşitdim, oxuru nə eşidə bilmədim. Baba. Deyirəm, necə olur ki, bax dinləyicilər kimi maraqlı, sizin 150 yaşınız var. Necə olur ki, sizin nəvələriniz, sizin evladlarınız 50 yaşdan uyana yaşamırlar, hamısı ölürlər. Amma siz, maşallah, sizin 150 yaşınız var, canınız çıxıb, amma yenə yaşayırsınız. Var da ölüb. Arvad çiçiyə, mən nə deyirəm, bu nə danışır? Deyirəm ki, necə olur siz 50 yaşda, sizin bu oğul nəvə hamı ölür, siz qalırsınız, deyirəm. Yox, şiyə. Həkimlər də gəlin dedin, dinləmi də vaxtı yox, bu doğrudan bunu astadan danışanda eşidirəm, o hündürdən. Deyirəm, baba, necə olur ki, sizin bu uşaqlar 50 yaşdan oyana yaşamırlar. Amma siz 150 yaşınız var, cisminiz ölüb, ruhunuz yaşayır. İqram, bizim tərəfdən millət qovmaq nəvərin homisi ürəkdən gedir. Ürəyi patlayır, ölür. Görürəm. Elə mən səndən 20 dəqiqədə danışıram, mənim bir tərəfim qırıb gəy. Hani belli olur hamısı ürəkdən gedir. Sənə ürək çatırmaq olar. Baba, dinləyicilər də sənə bir sualı var, mən də sənə bir suallə belə müraciət eləmək istəyirəm. Babacan, neçə əsir görmüşsən, əsir? İkram. Bəli. Nəməs əskərlərizim sən? Bəli. Nə oşdi? Sən sual verirəm, deyirəm. Deyirəm ki, neçə əsir görmüşsən? Əsir, neçə əsir görmüşsən? Ha, 3 əsir görmüşəm, 3 əsir, ha, ha. 3 əsir görmüşəm. Ha, 3. Bildim. 3 əsir, bu düz gəlmir, bu necə olur, 3 əsir görmüşsən səni? Sən 150 yaşın var, 3 əsir görmüşsən. Bu mənim üçün də belə başa düşülməz oldu, tamaşaçılar üçün də bir açıqlama ver də burada. İkram, 3 əsir görmüşəm. Necə? İkisi Alman əsiri idi, biri də ki İtalyan idi, hə? Gözümün qabağında da güllələdilər. Öldü. Mən hansı əsirdən danışıram, sən nə hansı əsirdən danışdın? Mən o əsiri demirəm, Alman əsiri. Mən nə əsiri? Mən deyirəm, neçə əsir yaşamışsan? 63 nəvəm var. Sənin nəvəni də deyirəm, nəticəni də deyirəm. Sənin kör qulağınla tüt əsərlərim oyandı ya. Sən gələdə kompurtla yumsan qulaqlarını, ilişib qalıb sümsümlər orada, ha? Yox, şiyəm. Yox, şiyəm. Sənin mənə can yəni... Mən babamın üstünə qışqırsan, ha? Kimdir ki, yoxsan qalıb bu? Nəticəmin nəvəsidir bu. Nəticə, babacan, sən astadan eşitdin nə? Dinə, mən sənə zarafat edirdim, xıdı qəsəbətdəm. Bu başdan tantu günüdür, söhbəti fürlədə bilmərəm mən. Yox, mən... Babamı sənə qışqırsan, sən! Babacan! İkram! İkram! Baba! Yəkən nəsən? Babacan! Baş sponsor Baxel. Sponsor Kod Dazur ekskluziv şirniyatlar təqdim edirlər. Baş sponsor Baxel. Sponsor Kod Dazur ekskluziv şirniyatlar təqdim edirlər. Bu da bu. Şəkili rejissor Məlik Məmməd və fərsiz aktor Saday. Məlik Məmməd bilsəydi ki, nə vaxtsa Saday kimi bir insanla tanış olacaq, nəinki teatra, heç dünyaya da gəlməzdi. Əsə, halal olsun, və sənlə xoşum gəldi. Və ürəyimi dağa döndərir səni. Və baxıram amilə, maşallah, bax 10 ildən sonra bu xalq artisti 100% olacaq. Çünki sənətə gələndən, elə sənət pilləsində haradasa desəm, bu 4-5 pillə irəliyib. Düz deyil. Həmələ, baxıram yeganiyə, sənətə təzə gəlib. Amma sənətin
O pilləsində o da 4-5 pillə irəliyib. Nə bilə, baxıram bu... Həbirə baxıram bu Saday ki var ha, Sadaya hamıdan əvvəl gəlib. Amma elə indiyə kimi sənət zirvəsini, piləkənlərini tapa bilməyib. Görsən, görsən nətər adamlar var. Sən halal olsun, maya sonra deyərəm. A Saday! Bəy. Bu nə var rə? Saday! Ay, ay, yatmısan sən, hə? Yox. Valla, səhnəci o qədər maraqlı idi ki, birdən-birə yuxu aparıb məni. Ha, bu nə danışır, bu nə danışır, Səbay, sən bir şey, bir anla, bir qavra da. Ha, bu sənət ki var, bu böyük dəryadır, dəryadır. Mən sualıma cavab ver, sən özü bu dəryada nə balığı görsən? Valla, siz nə məsləhət görürsünüz onu? Ha, mən sənə ümumiyyətlə məsləhət görmürəm, bildin? Ha, bu görsəm də o... Adı nədir? Balaca-balaca, üzri. Kilkə. Ay, sağ ol, kilkə. Həblə, kilkə balığı görürəm. Orada tutacaqlar, qurdacaqlar, pivələ, vuracaqlar bədənə. Bu sənətdə akulalar var, hə? Bu sənətdə saçın tökmüş əcdahalar var, hə? Bildin? Özəmə, bax, görün. Yələ, yaxşı yadıma düşdü. Mən sənə Otello-dan parça vermişdim, öyrənmirsən? Bəli, bəli. Yeganə xanımdan hazıram. Ay, Həblə, yoxlayacam görəm, necə öyrənmirsən? Ged, nazırlar ki, 5 dəqiqə, gəlin bura, yeganə. Gəl. Krasaviça, sağa da gözləyirəm. Hazırlaşın. Bəh, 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 anə gözəlsiz ha, anə şirinsiz ha. Elə bir prinses adı, Maya Zalatiçki, Maya Krasaviçi. Saday, sən də süpersən ha, uzaqdan Pele-yə oxşayırsan. Hazırsın? Bəli. Hoşdayım. Darıxma. Biraz həyəcanıyam. Ey Dezdemona! Mən sənin yastığının altından Kasiyonu tapmışam. Saxla, nə gizliysən? Kasiyo, deyil, ey o. Deyirsən ki, ey Dezdemona, mən sənin yastığının altından Kalyonu tapmışam. Necə? Deyəsən, mən də düz demədim. Bir də, bax da, yəni sözləri var, dəsmalı o tapmışam. Dəsmalı. Dəsmalı o, hə, buyur. Üzür istəyirəm, biraz həyəcanlıyam. Çox böyük bir məsuliyyətli roldu. Get o. Ey Dezdemona! Mən sənin yastığının altından Kasiyonun dəsmalını tapmışam. Bu dəsmal mənimdir, bu səndən ağayır. Ver bu dəsmalı mənim. Mən də deyirəm, bırnımı bayasam, nə əkiləcəkdim? Bəs Kasiyon dəsmalardadır. İzin istəyirəm. Onu götürdü o. Getdik. Ey Dezdemona! Mən sənin yastığının altından Kasiyonun dəsmalını tapmışam. Yox, o mənim deyil. Necə sənin deyil? De görüm, dualarını oxumusan? Yox. Onda dua et. Ömrünün sonudur. Üzr istəyirəm. Yeganə xanım, anam bacım olasız. Sizi boğmalıyam burada. Saxla, saxla, sən nə qarsan ha? Sən bu qızı, həblə, bura gəli görür. Bax, burada dayanın. Saday, sən də burada gəl, sən bunu masaj eləmir səni. Sən bunu boğmalısan. Bildin, keç bura sana, göstərim. Bax, gör, necə oynayarlar. Dezdemona! De görüm, dualarını eləmirsən. Hay, indi dua et. Çünki sana boğacaqam. Bax, yaxınlaşırsan belə, həblə, bax. Həblə, bax, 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 həblə, belə boğursan, bildin? Bəli. Buyur, başla. Biraz o qeyyət olsun da, belə bir dəsmal onun yorğanın altından çıxıb. Üzür istəyirəm, Məlikə Mədməllim. Dezdemona, de görüm, dualarını oxumusan? Yox. Onda indi dua et, çünki ömrünün sonudur, mən səni öldürəcəyəm. Ay, gəl, boğ da bunu, tut, boğ da, boğ! Qeyvət yəlməm, sən dəsmalın o, qorxanın altın, boğ, boğ onu, boğ, boğ! Aferin Saday, Saday, burax day, Saday, burax! Alaqaysa xalxın bolasın, öldürdün, Saday, burax! Bu, nə qaydı, qabıncalı, çıxdı ağından,
Allah fakirin zaten yoktu. Abi şey, sağda, sakla görüm. Durdum, bak bana. Aşarım. Bırak, daha kalkın balasın. Hayır, bu da dualarını okuyabilmedi. Bu da bu. Quş buraxan tamada el oğlu. Onu ən çox güləşçilər öz toyuna çağırır. Təbii ki, davadan qabaq məşq eləmək üçün. Ama şəkilimi çəkə-çəkə hərdən, gözlərinə baxa-baxa qəmdən, qəlbim yanar çəkə-çəkə-çəkə hərdən. Ay şəkilimi çəkə-çəkə hərdən, gözlərinə baxa-baxa qəmdən, qəlbim yanar çəkə-çəkə-çəkə-çəkə hərdən. Bravo! Eşq olsun, eşq olsun deyirəm. Oynayan ayaqlarınız var olsun mənim əzizlərim. Bu günləri gərmə günüdür. Bugün bütün qaydalar pozulacaq. Bugün hamı protiv girəcək. Bugünləri qoşa xəddər tapdanacaq. Bugünləri hamı ruslu ödərtəcək. Eşq olsun qardaşlarımıza deyirəm. Bir daha hoş gelmişsiniz deyirəm mənim əzizlərim. Bütün polislərimizi salamlayıram burada. Əzizlərim, yəni hamı bilir ki, bizim bəyimiz yol polisidir. Mən də bəyimizlə Türkün məsəli trasta tanış olmuşam, yəni elə pismasın. Yəni neçə dəfə məni saxlayıb, bədmişmişik, salam eləyik, gətirib dostluğa çıxardıb. Eşq olsun bəyimizə deyirəm. İmumiyyətlə, mənim bütün yol polislərinə belə hörmətim var. Eşq olsun deyirəm sizlərə. Və bu hörmətin qarşılığında mənim pravam heç vaxt mənim üstümdə olmayıb. Həmişə ilin 12 ayı elə polislərdə olub. Çünki onlar bilirlər ki, mən balaca biraz səhlənkərəm, məsuliyyətsiz adamam. Ona görə itirib zad edirəm. Ona görə də onlar öz üstündə saxlayırlar ki, pravamı itirməyim. Eşq olsun deyirəm. Bax, bu hörmətin qarşılığında, sizlərin qarşısında baş əyirəm. Eşq olsun bizim polislərə. Bir alqış gəlsin. Eşq olsun. Var olun, çox sağ olun. Minnətdarım sizlərə. Əzlərim, bayaqları qeyd elədiyim kimi, bu günləri probka olacaq. Bugün bütün qaydalar pozulacaq. Bugün hamı kameraya düşəcək. Bugün bu qapıdan çanda hamı çöldə konvertdən cərmə ödəyəcək. Bugünləri hamı o qədər içəcək ki, evə evakuatordan gedəcək. Eşq olsun sizlərə bir də deyirəm, eşq olsun, var olun. Əzlərim, bugün burada quş bıraxmaq olmaz. Bugün burada elə insanlar oturub ki, onlar quşu gözündən vururlar. Demək olar ki, ağızdan çıxan hər bir quşu tuturlar. Yəni bizim bura böyük qardaşlarımızdır. Allah canlarını sağ eləsin. Eşq olsun bizim polis qardaşlarımıza. Yəni paspatrol xidməti işçilərimiz oturub. Eşq olsun, salamlayıram sizləri. Meylə, əziz qardaşlarımızın şərəfinə, burada oturan bütün polis qardaşlarımızın şərəfinə istəyərdim bir gözəl şeir parçası oxuyum. Şəxsən bu şeiri özüm yazmışam. Bütün polislərə həsr eləmişəm. Eşq olsun. Balaca oradan bir züyü ver. Pagonuna qurban olum, ay rəis adlı bir şeirdir. Ana südü kimi... Üzr istəyirəm. Ana laylası kimi şirin çıxan Miqalkanın səsinə qurban olum, ay rəis. Texas Motor'un vaxtı keçib, cərmə yazan əllərivə qurban olum, ay rəis. İçkilisən, bizimlə idarəyə getməlisən, orada üç dəfə ho, ho etməlisən, deyən dilivə qurban olum, ay rəis. Yaşıl ışıqdan keçə-keçə qırmızını boynuma qoyan məharət və qurban olum, ay rəis. Yol gedirəm, radar yox. Sağımda yox, solumda yox. Dalda yox, qabaqda yox. Radarları gizlətdiyin yerlər və qurban olum, ay rəis. Babşı, bugündən mən tam əksini edəcəm.
içkili maşın sürəcəm. Lap protiv girəcəm. Lap avtoşluq mən edəcəm. Qoşa xətti tapdalayacam. Ürəyim istəyən kimi mən sürəcəm. Avtoşluq edəcəm. Qaydaları mən pozacam. Dank-dank siqnal qoyacam. Ələskər də deyəcəm. Ürəyim nəsəsə edəcəm. Heç kəsə qulaq asmayacam. Protiv sürəcəm. Əgər ardıca səhi an vurulsa efir yaranlar əhval ruhiyyən və açılar kefin onda çevirmədən kanalı siz bizlə qalın serial kənd və şəhərləri hələ alın arada geri qalır saatın evə qaçıb açırsan TV-ni cəl görürsən sona çatıb sevimli serialın dəyişir o an halın amma çox üzülmə hələ təkrara qalın boşuram televizoru gəzirəm mən kanalları hər kanaldan bak Braziliya serialları adamın pis olur halı Adenin bal dodaqları Koca nənəmi ağladı serial qəhrəmanları 2003-ün kumitimati kimə memati Əlinə pul düşən kimi partladı avtomati Həyatımız kino kimi hər qadırda ibrət var Özündə bir obraz da mədi var, müsbət var Burada bu yeni xəbərdə Qoy olanlardan hamı eşitsin Burada bu yeni xəbərdə Yok olsun problem Sənin dinlədiyim bu rap mənim köhnə bərdişim Sağ dişim, sol dişim, niyə getmir bəs işim Yandırın sobanın altını bala bala dişim Bir baxın, bir deyin, ölkəmdə bu nə qayda İncə sənət necə olur mən...